Azal Azərbaycan Dəmir Yolları, Bakı Metropoliteni və Bakubas Azərbaycan İnvestisiya Holdinginə verilib. Bununla bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sərəncam imzalayıb. Nazirlər Kabinetinə sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Yerevanın Azadlıq Meydanında Vətənin Qurtuluşu Hərəkatının lideri Vazgen Manukyanın təşəbbüsü ilə miting keçirilir. Məlumatı Novosti Armeniya yayıb. Bildirilib ki, fevralın 11-də hərəkatın Ermənistanın baş naziri postuna vahid namizədi Vazgen Manukyan ölkə əhalisinə bugünkü mitinglə bağlı müraciətində deyib. Biz göz görə görə vətənimizi itiririk. Belə ki, fevralın 12-sində keçirilən miting Nikol Paşinyanın istifasını tələb edir. Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdür vəzifəsinə yeni təyinat olub. Bununla bağlı Milli Məclisin sədri Sahibə Qafarova əmr imzalayıb. Əmrə əsasən bu vəzifəyə Mehman Qayıbov təyinat alıb. O, bu təyinata qədər Parlamentin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdür müavini vəzifəsində işləyib. Daha əvvəl Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Ceyhun Əliyev vəzifəsindən azad edilib.